Salam, əziz ibtidai sinif şagirdləri. Kanala xoş gəlmisiniz. Bu gün sizinlə 3-cü sinif Azərbaycan dili dərsliyində olan mürəkkəb sözlərin yazılışı qaydasından tanış olacağıq. Əvvəlcə gəlin qaydanı oxuyaq. 2 və daha artıq sözün birləşməsindən yaranan sözlərə mürəkkəb sözlər deyilir. Mürəkkəb sözlər bitişik və ya devslə yazılır. Qaydadan da aydın olur ki, mürəkkəb sözün yaranması üçün ən azı 2 söz birləşməlidir. 2-dən artıq da ola bilər, amma ən az 2 sözün birləşməsindən yaranır. Ya bitişik, ya da devslə yazla bilər. Bitişik yazılan mürəkkəb sözlər müxtəlif mənalı sözlərin birləşməsindən yaranır. Ac göz, üçbucaq, təvəquşu. Gəlin bitişik yazılan mürəkkəb sözlərlə yaxından tanış olaq. Balıq və qulaq. 2 sadə sözdür. Bu iki sadə söz birləşib bir mürəkkəb söz yaradır. Balıq qulağı, ayaq və qab. İki sadə müxtəlif mənası olan sözdür və birləşib bir mürəkkəb söz yaradır. Ayaq qabı. Qızıl və gül. Yenə müxtəlif mənalarda olan iki sadə sözdür. Bunlar birləşir və qızılgül mürəkkəb sözü yaranır. Davam eləyək. Dəfslə yazılan mürəkkəb sözlər əsasən aşağıdakılardır. Yaxın mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb sözlər: gözəl, göyçək, qohum, qardaş. Əks mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb sözlər: gediş, gəliş, oturub durmaq, ev, eşik. Eyni sözün təkrarı ilə yaranan mürəkkəb sözlər: səhər-səhər, yavaş-yavaş, gülə-gülə. İndi isə gəlin Dəfslə yazılan mürəkkəb sözlərlə yaxından tanış olaq. Gördüyünüz kimi burada yenidən qeyd eləmişəm. Eyni sözün təkrarı ilə, əks mənalı sözlərlə, yaxın mənalı sözlərlə və bir də əlavə olaraq qeyri sözünün köməyi ilə. Və gəlin nümunələrə baxaq. Eyni sözün təkrarı ilə: tez-tez, çox-çox. Əks mənalı sözlərin köməyi ilə: səhər-axşam, az-çox. Yaxın mənalı sözlərlə: sevgi-məhəbbət açıq aydın qeyri sözünün köməyi ilə qeyri-adi qeyri-ciddi qayda ilə tanış olduq. İndi isə gəlin bu qaydaya uyğun olan 6-cı tapşırığı, e, yəni mürəkkəb sözlərlə bağlı olan 6-cı çalışmanı birlikdə yerinə yetirək. Verilmiş sözlərdən bitişik və ya devs ilə yazılan mürəkkəb sözlər düzəld. Uzun saç, gecə gündüz, üz yumuşaq, dost, tanış, ayaqqab, ana, bala. Gəlin yenə bunların yazılışına birlikdə baxaq. Gördünüz kimi, uzun və saç sözü iki müxtəlif mənalı sözdür. Biz bayaq dərsdə yazılan sözlərin xüsusiyyətləri haqqında məlumat əldə elədik. Və bayaq əldə etdiyimiz məlumata əsasən, uzun saç bulan heç birinə aid deyil. Yəni müxtəlif mənalıdır. Ona görə də Bu söz bitişik yazılacaq. Uzun saç. Gecə gündüz. Gördüyünüz kimi bir-birinin əksi olan iki sadə sözdür. Gecə və gündüz, deməli, devslə yazılacaq. Üz yumşaq. Yenə iki müxtəlif mənalı sözün birləşməsindən yaranır. Yəni bitişik yazılmalıdır. Üzü yumşaq. Dost tanış. Bunlar yaxın mənalı sözlərdir. Deməli, devslə yazılacaq. Dost tanış ayaq və qab. Ayaqdan nümunə çəkmişdim. Yenə iki müxtəlif mənalı sözün birləşməsindən yarandığı üçün ayaqqabı bitişik yazılacaq. Ana və bala. Bunlar da yaxın mənalı sözlər hesab edilir. Ona görə də ana-bala devizlə yazılacaq. Biz bu gün sizinlə mürəkkəb sözlərin yazılışı haqqında məlumat aldıq. İzlədiyiniz üçün təşəkkürlər.